Şəkinin qayabaşı kəndinin ilk şəhidi, cəsur, mübariz, sözündə qətiyyətli Xəyal Əsgərzadədən danışmaq istəyirəm indi sizə. İkinci Qarabağ döyüşlərində Göranboy istiqamətindən başlayaraq Talış, Suqovuşan, Ağdərə istiqamətli döyüşlərdə düşmənin başına od əliyən bu qəhrəmanımız düşmənin ağır texnikasını sıradan çıxarmaqla yanaşı bir erməni əsgərini də əsir gətirib. Deyir mənə xəyanət sərbəzə, bir dənə demirdi mənə kinayata, hər şey yaxşıdır, hər şey yaxşıdır. Heç bir narahatçılığımız yoxdur. Axırın dəfə ayın 9-u danışdı, bir dəfə narahat olma. Mən bir 3-4 gün zəng çatmasam, zəng eləməsəm, narahat olma. Yoldaşlar deyir ki, o qorxmaz idi, çox. Hara deyirdi, ölü komandiriyle deyirdi mən. O kəşfiyyətdə dolu. Oraları mən tanımam, işte qaranlıq meşə deyil. Orada neçə gün vuruşlar erməklə üzbəyüz. Qalib gəlirlər. Axırın dəfə döyüşdə dağ var, Nəsəb dağı deyirlər. Orada komandiri yaralanır. Bu qorxmaz gedik üçün komandiri çıxardı. Komandiri çıxardı, özü də orada yaralanır, orada şəhid olur. Həmişə zəng eləyəndə, danışanda da deyirdi ki, mama narahat olma, hər şey biz tərəfədir, hər şey yaxşılığa doğrudur, heç narahat olmuyor. Hər şey bizim əlimizdədir, yəni biz həm qalib gələcəyik. Heç vaxt çöldə olan nə isə, nə bilim, nəsə pis olsa da, nəsə olsa da heç vaxt gəlib evdə deməzdi. Biz ona görə dedilər ki, yaralanıbdır, ancaq yaxşıdır da, yarasını sarıbdırıb, gedib təzən döyüşə. Biz ona görə inandıq, xasiyyətinə görə inandıq ki, yəni ola bilər də belə, onunsa da evdə deyən deyil ki, nəsə pis olmuşam, ya nəsə yaralanmışam. Ona görə biz ürəkdən inandıq ki, elə ola bilər də, yəni o yaralanıb təzən qayıdıb döyüş bölgəsinə. Sən demə elə şəhid olubmuş, yəni heç yaralanmayıb.